Deyirəm, Allah heç bir evi böyüksüz etməsin. Allah dünyasını dəyişən atalara, analara, babalara, nənələrə rəhmət eləsin. Böyüklərimiz həmişə bizə deyib ki, bala, ehtiyatını əldən vermə. Yəni, artıq aprel ayının 29-udur, amma sanki qış geri qayıdıb. Belə də bir gözəl söz var ki, deyir, yazda paltarını özünlə götür, əynini qanın elə. Qışda özün bilərsən. Qışda zaten onsuz da məcbursan qalın geyinməyə. Elşən Eloğlu'nun da belə bir gözəl sözü var ki, bu sözlər elə belə deyilmiyib. Deyir, övlad olan böyüklərin halına minnətlə yanacaqsa yanmasın. 30'unda yaxşı yaman qanmayan 50'sində qanacaqsa qanmasın. İnsanlıqdır insanlığı tac edən, xəsislikdir, paxıllıqdır can didən, dar günündə 7 çəpər yan gedən xoş günündə anacaqsa anmasın. Kül çox olsa alovlanmaz, sönər peç, 100 yelpiklə əziyyətin gedər heç. Dövran qağam nanəzivi biraz gec rəndəsində yonacaqsa yonmasın. Həqiqətən də övlad olan böyüklərin sözünü eşitməlidir, vaxtında, qulluğunda durmalıdır. Ona görə bu sözlər elə belə deyilməyib. Çoxları yəqin peçi, yəni qışın ehtiyatını yığışdırıbdır. Amma qurban olum Allaha, böyüklər həmişə deyib, bala, qış hələ qabaqdadır, ehtiyatlı ol, ehtiyatını əldən vermə. Allah heç bir ev böyüsü etməsin. Böyüklərimiz var olsun.